Paytaxtda vaksinasiya ilə bağlı birgə monitorinqlər keçirilir. Məqsəd əhali arasında virus əleyhinə vaksinasiya tədbirlərinin səviyyəsinin monitorinqi və vəziyyətin yerində öyrənilməsidir. Reyd Bakı Şəhər İcra Hakimiyyəti və Bakı Şəhər Baş Polis İdarəsi ilə birgə yaşayış məhəllələrində, komplekslərində, həyətlərdə baş tutub. Gün ərzində nümayəndələr sakinlərlə görüşür və mənzillərdə fərdi söhbət aparırlar. Reydlər zamanı yeni növ koronavirus infeksiyasının yayılmasının qarşısını alması məqsədi ilə vətəndaşlara ilk növbədə virus əleyhinə vaksinasiya olunmağın vacibliyi izah edilir. İlkin nəticələr onu göstərib ki, bəzi insanlar arxayınlaşaraq vaksinasiya məsələlərinə laqeyd yanaşır. Bununla əlaqədar işlərin zəif olduğu rayonlara kömək məqsədi ilə məsul əməkdaşlar təyin edilib. Bakı şəhərində xəstəliyin qarşısının alınması ilə bağlı geniş miqyaslı kompleks tədbirlər həyata keçirilir. Və əhalinin vaksinasiya olunma səviyyəsinin öyrənilməsi və maarifləndirmə işlərinin aparılması məqsədi ilə Bakı Şəhər İcra Hakimiyyəti, Bakı Şəhər Baş Polis İdarəsi ilə birgə yaşayış məhəllələrində, komplekslərdə, həyətlərdə reydlərə başlamışdır. Və gün ərzində hər iki qurumun nümayəndələri həyətlərdə, məhəllələrdə sakinlərlə görüşürlər, fərdi mənzillərdə söhbət aparırlar və maarifləndirmə işlərini həyata keçirirlər. Söhbətlər zamanı vətəndaşlara vaksinasiya olunmağın vacibliyi izah olunur. Təkidlə tövsiyə edilir ki, hər bir şəxs vaksinasiya olunmalıdır və biz paytaxt sakinlərindən xahiş edirik ki, bu vaksinasiya prosesində aktiv olsunlar. Qeyd edək ki, Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən bir sıra paytaxt rayonları başçılarına iradlar bildirilib. Onlara vətəndaşlarla maarifləndirmə və fərdi söhbətlərin aparılması işlərinin gücləndirilməsi ilə bağlı tapşırıqlar verilib.